Salam, hər vaxtınız xeyir olsun, əziz izləyicilər. Nuşican kanalına xoş gəlmisiniz. Videolarımı like etməyi və abunə olmağı unutmayın. Bugün sizinlə banan tortunun reseptini paylaşacağım. Xəmirimiz üçün bizə 5 yumurta, 200 qram şəkər tozu, 300 qram mayonez, 1 banka qatlaşdırılmış süd, 2 stakan un və qabartma tozu lazım olacaq. Əvvəlcə tortun kremini hazırlayırıq. Qabda gördüyünüz kimi 6 xörək qaşığı un, 1 stakan şəkər tozu yaxşıca qarışdırıb və 600 mg süd töküb pişirirəm. Artıq kremim pişib, soyuması üçün kənara qoyuram. Beş yumurtanı 200 qram şəkər tozu ilə ağarana kimi yaxşıca çalıram. Yumurtanı yaxşı çaldıqdan sonra iri qaba boşaldırıq. Üzərinə 300 qram mayonezi və 1 banka qatlaşdırılmış südü töküb qarışdırırıq. Stakan unu da 1 paket qabartma tozu ilə birlikdə ələkdən keçirib qarışdırıram. Qızlar, alındığımız xəmirdən 3-4 korş alına bilər. Hal-hazırda mən 28 ölçülü formadan istifadə edirəm. Məndə 3 korş alındı. Krem yağlı olmaması üçün 50 qram otaq temperaturunda olan yağ götürüb, 1 paket vanillə yaxşı çalıb, üzərinə qaşıq-qaşıq soyudulmuş hörəni töküb çalmağı davam edirəm. Gördüyünüz kimi, əvvəlcədən 3 bananı kub şəklində xırda-xırda doğrayıb, kənarda saxlamışam. Krem hazır olandan sonra üzərinə bananları əlavə edirik. Korjların üçü də hazırdır. Başlayıram tortu yığmağa. Korjların arasındakı kremi bol edin.
Artıq tortun son mərhələsinə çatmışıq və bizə 5 banan və kokos əzməsi lazım olacaq. 5 bananı əyri kəsib tortu bəziyirik. Bananlar qaralmaması üçün qıraqda jelatin hazırlayırıq. 120 qram jelatini 1 stakan suya töküb 30 dəqiqə saxladırıq. Jelatin şişəndən sonra başqa qaba töküb qazın üzərində əridib və üstünə 1 stakan ürəyiniz istədiyi soku töküb, ən yaxşısı banan soku olsa lap yaxşı. 5 dəqiqə qarışdırıb qoyuruq qırağa soyusun. Dəmir formasını torta taxıb kip bağlayıb jelatini tökürük üzərinə və qoyuruq soyuducuya. Və buyurun, mənim bananlı tortum hazırdır. Çox yumuşaq, çox dadlıdır. Əgər əmin olmaq istəyirsinizsə, bişirin, nuş eləyin. Məni izlədiyinizə görə hamınıza təşəkkür edirəm.